Hörmətli tamaşaçılar, ASTV Xəbərin xüsusi buraxılışı efirdədir. Vaxtınız xeyir. Xəbər verdiyimiz kimi Bakının Binəqədi rayonunda mebel sexində partlayış baş verib. Hadisə yerində 19 təcili tibbi yardım briqadası və Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri cəlb edilib. Partlayış yanğında 24 nəfər xəsarət alıb. ASTV Xəbər olaraq hadisəni yaxından izləyirik və məlumatları mütəmadi sizə təqdim edirik. İndi son vəziyyəti öyrənmək üçün yenidən hadisə yerinə bağlanırıq. Əməkdaşımız Fidan Məmmədova canlı yayımdadır. Fidan, vəziyyət nə yerdədir? İlkin araşdırmalar nəticəsində hadisə yerində dağıntılar altından 3 nəfərin meydi aşkarlanıb. Hazırda axtarış xilas etmə işləri davam etdirilir. Gördüyünüz kimi əraziyə təcili tibbi yardım briqadası cəlb olunub və Fövqəladə Hallar Nazirliyinin texnikaları da cəlb olunub. Ərazidə daha növbəti şəxslərin də olma ehtimalına qarşı təxliyə işlərinə hazırlıq gedir. Ola bilsin ki, yaralı yaxud ölən var və onun dağıntılar arasından çıxarılması üçün zəruri işlər görülür. Ümumilikdə Fövqəladə Hallar Nazirliyi və Baş Prokurorluğun birgə açıqlamasına görə hadisə nəticəsində 3 nəfəri meydi aşkar olunub, daha 24 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb, onlar artıq hospitalizasiya ediliblər və xəstəxanalara yönləndiriliblər. Əraziyə 19 təcili tibbi yardım briqadası cəlb olunmuşdu ki, hər biri yaralıların vaxtında operativ şəkildə xəstəxanalara çatdırılmasını təmin ediblər. Qeyd edim ki, Baş Prokurorluğun açıqlamasına görə faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Partlayışın səbəbinin, dəymiş ziyanın, həmçinin iş üzrə əhəmiyyət kəsb edən digər hallar müəyyən edilməsi üçün müvafiq ekspertizalar da təyin edilib. Hazırda zəruri instintaq əməliyyat tədbirləri davam etdirilir ki, elə prokurorluq orqanlarının əməkdaşları, Daxili İşlər Nazirliyinin əməkdaşları və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ərazidə işlərini davam etdirirlər. Araşdırma, xilas etmə işləri davam etdirilir. Qeyd edim ki, yanğın tamamilə məhdudlaşdırılıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi açıqlama yaydı. Biz daha öncəki canlı bağlantımızda yanğın davam edirdi, lakin artıq məhdudlaşdırılıb və yanğının verdiyi zərərlər aradan qaldırılır. Həmçinin dağıntılar arasında qalma, kimlərin isə qalma ehtimalı var ki, bunun üçün də zəruri axtarış xilas etmə işləri davam etdirilir. Bir daha təkrar edirəm, hadisə nəticəsində 3 nəfər həlak olub, 24 nəfər müxtəlif dərəcəli xəsarət alıb ki, onlardan birinə elə yerindəcə müdaxilə edilib. Biz hazırda hadisə yerindəyik və ərazidə dağıntılar arasından bir nəfərin çıxarılma ehtimalı var. Bunun üçün axtarış xilas etmə işləri gedir. Həmin kadrları sizə göstəririk. Dağıntılar arasından artıq bir nəfər də çıxarıldı. Həmin şəxsin həyatda olub-olmaması ilə bağlı hələ ki məlumat verilməyib. İrəliyən dəqiqələrdə məlumat açıqlandığı zaman biz bunu da diqqətinizə çatdıracaq. Qeyd edim ki, xəsarət alanlardan 6 nəfər ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb, digərləri müəyyən istiqamətlərdə xəstəxanalara yerləşdiriliblər. Hazırda dağıntılar arasında axtarış işləri isə hələ də davam etdirilir. Növbəti bir şəxsin çıxarılma prosesi həyata keçirilir gördüyümüz qədər ilə. Bəli, hazırda daha bir nəfərin meydi çıxarılır dağıntılar arasından. Həmin kadrları sizə təqdim edirik. Qeyd edim ki, faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başladılıb, istintaq işləri davam etdirilir. Prokurorluq orqanlarının əməkdaşları da buradadılar. Hazırda daha bir nəfərin meydinin dağıntılar arasından çıxarılması həyata keçirildi və təcili tibbi yardım avtomobilinə ötürülür. Rəşad,
Hadisə yerində Daxili İşlər Nazirliyinin əməkdaşları da işləyirlər. Onlar daha öncə partlayış riski olduğu vaxtda ərazini mühafizəyə almışdılar. İndi isə onlar xilas etmə işlərində də iştirak edirlər və onlar ərazini mühafizə edirlər. Qeyd edim ki, əraziyə burada çalışanların yaxınları da gəlirlər, yaxınları haqda məlumat alırlar. Bəli, artıq ambulans yola düşür. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə qrupları isə buradakı işlərini davam etdirirlər. Yanğının nəticələrinin aradan qaldırılması işləri davam etdiriləcək. Dağıntılar arasında daha kimsə varmı? Təbii ki, axtarışlar burada davam etdiriləcək. Qeyd edim ki, itlər də cəlb olunub sözü gedən axtarışlar üçün. ASTV Xəbər komandası olaraq biz də hadisə yerindəyik. Buradan hər saniyə məlumatları ötürməyə davam edəcəyik. Bir daha xatırladıram, hadisə nəticəsində son açıqlamaya görə 3 nəfər həlak olub, 24 nəfər xəsarət alıb. Bizdə olan son məlumatlar bunlardır. Növbəti dəqiqələrdə, irəliyən dəqiqələrdə hər hansı bir gedişatda yeni açıqlamalar olarsa onu da çatdırmağa, hadisə yerindən birbaşa bağlantılarla qoşulmağa davam edəcəyik. Hələlik isə mənim deyəcəklərim bundan ibarətdir. Söz yenidən mərkəzi studiyadadır. Təşəkkür edirəm sizə Fidan. Bəli, paytaxtın Binəqədi rayonunda mebel sexində partlayış, yanğın baş verib və əməkdaşlarımız hadisə yerindədir. Gedişatı yaxından izləyirlər. Məlumatlar yeniləndikcə mütləq sizinlə paylaşacağıq. ASTV Xəbərin xüsusi buraxılışı efirdə idi. Diqqətinizə görə minnətdarıq.